Azərbaycan parlament sədri Səhibə Qəhvərbeyranın səfərə gedir. Ya anlaşıldı, normal bir şeydir də filan. Birincisi bunun ceymi varır birbaşa. Yəni hətta İranda qadınların belə ürn müliqədə bürünüb geyinib, qara geyinib filan-filan. İndi buna da müxtəlif şü izah verənlər oldu. Ki ya Səhibə xan oradakı qadınların, yəni İran qadınlarının Nəzə həyat yaşadığından belə zülmət göstərməksin firan-firan. Amma çox önəmli ayrı bir məsələ var. Azərbaycanda parlamentin sədri İranın prezidenti ilə görüşür. Qızıl bayrağı yoxdur. Və bunun qarşısında Azərbaycan e, nə deyir? Ermən e, İranın prezidentinin qarşısında. Yəni altdə yazılmasa çə ki bu görüş bu görüş Azərbaycan prezidenti parlament sədri ilə E, İran prezidentinin görüşüdür. Dünyada heç kimin ağlına gəlməz ki, bu bir beynəraxs görüşdür filan və adamlar elə gələcək ki, bu İranın prezidenti hansısa bir İranda nə bilim bax belə nə bilim hansısa bir Qeysemli rəhbəri ilə görüşüb. Yəni nəyi demək istəyirəm? Biz niyə belə bəzən bu ölkələrə gələndə, İranə gələndə İrandan çox İran çərmək istəyirik. Rusiyaya gələndə Rusiyadan çox Rusiya çərmək istəyirik. Batkana gedirik Papa da çox katolik olmaq istəyir. Yadındadır da, həmin səfir sahibə Qafarovla bizim nümayəndə et getmişdi. Orda təqdim edirdi. Bunlara duruq təzyiq axısı digər yerlərdə orda. Lavrovun qabağında yadızdı da belə bir şey var idi. Hə. Orda da daha da Polad Bülbül onu da səfirə xam təqdim məbsi Polad Bülbül olmuşdı ya. Belə maraqlı bir təqdimat eləmişdi. İndi istəyirəm sizdən soruşum. Bu bax bu kompleks bizdə hardandır? Niyə biz İranə gedəndə ya İran bura gələndə ancaq İran çoruluq, Rusya gəlir, Rusya çoruluq, gedir Rusya Rusya çoruluq, Amerika gedir, Amerika çoruluq, nə bilim, Almanya gedir, Japonya gedir. Ya, biz özümüz aradayıq. Və e, Azərbaycan parlament sədrindən İranın e, prezidentinin görüşündə Azərbaycanın bayrağı yoksa bu xanım orada niyə oturur? Sualım bu. Be. Ben, bildim ben. Demin bilirsin, bu da yine Hökumətin qarışıqlığından qaynaqlanan bir məsələdir. Tayeba Qafarova indi mən şəxsiyyətinə işim yoxdur, bir qadındır, bəlkə də ailəsi, hamısı normaldır. Amma siyasi baxımdan o kimdir ki, Azərbaycanı təmsil edəsin, deyilmi? Siz onun bir dəfə özünün nəsə bir nitq danışdığını görürsünüz, o əlində bir vərəq yazılıb verilir, ondan oxuyur. Yəni bu gün İranda tox dinoqrasiya keçirilirsə, və İran Azərbaycanın qorçusuzsa oraya elə bir insan getməz. Azərbaycan maraq və mənəfətlərlə bağlı orda İran'da səssəndirə bilsin bu məsələləri, ortaya çıxara bilsin. Məsələn, təkcə Azərbaycan bayrağının onun olduğu görüşdə iştirak edə bilməsinin nümayəndə heyətinin rəhbəri olaraq olmadığı zala girməsi, bunu görə bilsin, bunu dərk etsin. İran o xanım bəlkə bilmir ki, orada Azərbaycan bayrağı olmalı idi, olmalı idi. Yəni İran'da da hər yerdə də bilirlər ki, Sahiba Qaparov və digərləri məsəl nümayəndə biz heç kim. Yəni onu aparıb yalandan parlamentin sədri kimi İranda təqdim eləməyik. Açığı, mən hesab edirəm ki, doğru yanaşım deyil. Ola bilik Azərbaycan parlamenti yoxdur və seçki yoxdur. Azərbaycanda bir nəfərin siyasətinlə yalandan bir teatr qurulur ki, göz seçki keçir ortada. İcə halının 3%, 5%, o da öyrənlik adamlar daha özləridir. Bir ilisizdə qruplar yaradırlar. Nə deyirdi de onun Pranell də o, o tərəf-tərəfə bir avtobusa doldururlar, Gəfəntexə aparıb getməzdikə aparırlar. Belə bir şey. Yəni bu atığı oriya məsələn İranə, İran milli istində dini dövlət olsa da, ə, məyən dövlətçilik təfəkkürü, məyən anlaşları prizmaları gözləmürdü. Məsələn o qurumuna baxmır. Oriya Azərbaycanı təmsil etməyə normal bir adam göndərmədən o gündə göndərmə. məsələn görsiverməndər ən yüksək səviyyədə getə bilməzdi. Onlar həmçinin İranla müəyyən münasibətləri var, İranla açıq şəkildə onları dəstəkləyir və soyuq. Sünə, mən özüm prezident yerinə olsam, dəvərdə o inaugurasiya mərasimində iştirak edərdim, görüşərdim, görüşün də çəkilməsinə nail olardım. İndiki yeni prezidentə məsəl çatdıralım ki, Azərbaycan xalqı ilə dost, mehriban münasibətlər bəstəmək niyyətindədir və bu qarşılıqlı olmalıdır. Ötən 30 il ərzində Azərbaycanın inşaa olunmasında torpaqların Silahların daşınmasında İran biz gözlədiyimizdən fərqli növbə qeyd etmə. Bu onlardır demək, əməli bir siyasi gedişdir. Dünyada hamı Azərbaycanı çəkisi artardı, uğur İran da başa düşərdi qavağındakı elə taxtçı bir ki, Xameyn ə, nə bilim Ayətullahın fətvasından qorxan bir ölkə deyil. Bu prezidentdir qarşısında durur və ya xarici işlər naziri. Bu xarici işlər naziri də eyni Qaparov üçün bir şey sayılır. Yəni onun üçün deyirəm ki, Azərbaycanda prezident ziddtdən başqa prezident hesab edək bu bir postların hamısı boş olmadı, hamısı yalandan parmal. Bunun göstəricisini oturubdan üğrüşkalar o. Və siz deyirsiniz ki, orada kənardan baxan e, deməz ki, burada dövlət başçılar iki dövlətin nümayəndəsi görüşüdür və baxanda adamın ağlında çox şey elə məsəl gələ bilər ki, bəlkə burada sirvəzat məsələləri həll olunur. Nəsə belə bir şeyə gələcəm. Görürsüz. Nədir, nə bir əslində elə deyim, belə bir məmlo və bir xanım oturubsa bu çox Biz görə. Mən o belə deyirəm. Niyə öz qadın gətirdi? Yox, niyə qadın gətirəndə həm bəlli dikir ana yerində ya qadın. Əlbəttə ki, Azərbaycan yox, böyük dövlətlərin xanımı gəlirsə idi, olar yadınızdadırsa, Sədiyyar Ərbistanın kralı. Məmnunbəy üzü sürə bilmir. Təqəbə. Təqəbə. Qəbul eləyəndə onun xanımı baş açıb gəldi, o da onunla əllə-əllə də görüşdü. Əslində bu onun yanında da başa düşür. Bunu demək istirəm. İran İslam Respublikası bildik. Hörmətli, canımız, özləri bilər. Bu İran İslam Respublikası. Azərbaycan e, İslam Respublikasının başçanımızdır. Bili var ki, burdan nə bilmə o İranın təzə prezidenti kimdir, onun adı da mən bilmirəm. On bir qohumumuz da içki burda. Məsələ ola bilər də o vaxtdan da dəvət edib gedib ola İranın prezidentinə gedər bax belə örtülücə görüşər. O Azərbaycanın dünya bir ölkənin parlamenti sədri niyə məs buca masa tüşürəm onu da qanara bir yayılıq bağlaya bilər kələğayını belə bir ata bilər amma bu qədər qapalı çıxmağın da İran İslam Respublikası prezidenti bunun mənlamı nədir bunun nə demək istəyirlər biz niyə bayaq dedim ki eh, kim gəlir elə boynuna qucaqlıq elə biz elə biz də səndən bunu bunu anlaşdı işte. Azərbaycan parlamenti sədri Azərbaycan parlamentində bax belə başı açıq indi özünə görə biraz da belə indi boyu dadı bir az qısa olsun o da siz demiş o şey özü bilər amma Belə də simpatik bir qadındır. Um. Bu gedib orada qalnab belə dəcə etikaya görə İslam Respublikası bir yeyilik bağlıq olsa bu nə biddi bu niyə bu bu heç İranın özündə belə geyim yoxdur. Doğrudan İranlılar özləri çox belə geyinmir. Bu anlayış nədir? Biz nəsü bu tələmək istəyirik? Və bu elə-belə özü geyinib getmirik ki, buna indi bu dövlət var. Buna indi bir cavab verilib, bir adı məsləhətlər verilib, müşavirlər var. Dövlət məsləhirləri var, dövlətin təpəsi var, diplomatik xidmətlər var, protokol xidməti var. Bu nə geyimdir? Dünyanın respublikasının prezident, parlamentinin sədri bu cürə geyinib, varıb çıxıb, niyə çıxıb? Siz demiş, bu suqa nədir? Təbii kəsdirməyə getmir bu adam. Kəmi məzə deyir ki, dövlətlər arası münasibət var. Buyurun. Sərdar bəy, burada bax o siz dediyiniz kateqoriya parlament yoxdur Azərbaycanda. Parlamentin sədri yoxdur. İrəm bunu bilir. O Orda nə qədər etiketləri, tutaq ki, köməkçilər Səfirzad azman, İranda ki səfir, səfir hazır olsa belə, insanın özünün siyasi səviyyəsi, nümayəndə heyətinin rəhbərinin özünün səviyyəsi olmayanda, orada mütləq özünü göstərir. Diplomatik etiketlər var, digər məsələlər var. Bundan xəbərdar olmalıdır. Uzun illər bu adam hansısa görüşlərdə iştirak etmiş bir insan olmalıdır. Bunu birdən birə götür, heç kimin tanımadığı bir xanımı Azərbaycan parlamentinin spikeri qoydu. Yəni qalmaxtılar o nəydi? o alı nəydi o nə əsl. Oxtay Əsəd özad yəni Tamaat kanalında seyranzadə tanıyırdı. Bunu hevbəbşi tanımırdı, kim idi, hardan gəldi, çıxdı, belə bialoçu bir, bir şey idi. Ona görə deyirəm ki, əslində ona elə də münasibət göstərilməli idi. İran düz eləyir. Sən oraya adını niyə göndərirsən? Nə nədir məqsədi? Nə eləmək istəyirsən? Ya yani Azərbaycan da bir dənə Azərbaycan təmsil edəcək normal o dövlət qəbulları prinsiplərini Normalda yeten repərdən görüşüb prinsiplərini başa düşən, onu tələb edən, o olmasa orada iştirak etmək istəmədiyini ortaya qoyan bir insan yox idi. Ya və yaxud o kateqoriya, yəni bular ki göstərmək istəyir də bu məsələ ilə bağlı. Azərbaycan üçün ə, əslində bu qeyri-ciddi məsələ ona görə bir ola biləndə siyasi şəxsiyyət heç kim olan bir adam göndərir. Məsələn, ola bilər bunun düşüncəsi budur. O da doğru bir mərasim, onda göndərmirlər. Səfirinə tapşır, o ordakı səfir orada iştirak edəcək, düzdürmü? Fan təmsil edərsən. Demək ki, həm ölkədə 100 problemləri var, Azərbaycan 20%-ni yenidən tikirik. Neynidir? Başımız qarışıb, ne nə var? Korrupsiyayla məşğul oluruq. Bəzən bir şey deyim, bu çıxsın gest. Və bu da təbii ki, bu da yenə hakimiyyətin yartılmazlığından, hakimiyyətin hə, bir adam tərəfindən idarə olunmasından irəli gələn məsələdir. Və ki